his source was a Uyghur separatist publication called Istiklal, which is published out of Turkey, I believe, and has given voice to many extremists, including... Mən Qarqaşın aysın, Bıldacı Barat Butmen, bu yıl 46 yaş giydim. Ailemdə 7 prezentim var, prezentlerimden birinin mokum hizmeti var. Mən bolsam aile iliktir, şerçisində işletmə, mənim maaşım 3000 koydun artıq uraq. Mən onunla bəyran qaldım. Sizləmə onda Balyaqqada öz mubadə burası yaxıqan. Bilirsiniz, şu İmran muba, bana kiçikini doğub boğan dinkin. Şu öz mənə öldürüş nəməsə bilən, şu İmran qol qoybadıq o deyimə şu. Biz mubağış ya da başqa onda məcburi, onda o burası yaxıqan iş yox. Mən onlab mahiran qaldım. Cinim qeyrindişim nədə onda...